Bugünləri mən qeyd elədim ki, bizim Moskvadan gələn qonaqlarımız var. Və o cümlədən dostumuz, əzizimiz, Oqtay qardaşımız bu gözəl ziyafətdə iştirak edir. Oqtay müəllim, xoş gəlib, səfa getirmişsiniz. Allah sizi dostluqdan əsir eləməsin, qardaşlıqdan əsir eləməsin. Və mənə belə yer ki, bu gözəl ziyafətdə iştirak eləməyimiz gözəldir, qəşəkdir. Amma ürək sözlərimizi eşitsəydik, daha da bizə hamılıqla, hamımıza xoş olardı. Mən xahiş edirəm, imkan varsa bizim əzizimiz dostumuzu Oqtay müəllimi alqışlayaq. Alqışlayaq, xahiş edirəm. Və mikrofona dəvət edirəm, ürək sözlərini qeyd eləsin, gözünüz aydın olsun, həmiş şadlıqlarda. Buyurun. Hadi, cimdə gəl, cimdə gəl.
Toyda babalı, neneli, uşaklı, doğma gelmeli, dostu, böyle bir gözel meclisten sonra adam adama lezzet verirken birbirine söz desin. Buyurun. İki dost olur, seherada gidir. Neyse az gidirler, çok gidirler. Deyirler ki, yakin bu seherada biz mehv olacak. Neyse bir karanlık bir yer, uzak bir yerde karanlık bir yer görürler. Deyirler ki, yakin o karanlık yere çatsız, biz bu seherada mehv olmalıyız. Neyse az gidirler, çok gidirler, gelip bu karanlık yere çatırlar. Yaşlı bir ağac imiş, onun altında kalırlar. Neyse akşam kervan gelir, koşulur, gidirler evlerine. Evde dostum bir deyir ki, dostum, ağacın yapağları olmasaydı, biz mehv olup, bu istide biz mehv olup gitmiştik. Komşu deyir ki, dostum, yok, ağacın yapağları yok, ağacın kökü olmasaydı, biz mehv olup gitmiştik. Ben bu kardeşlerin, bu valideynlerine teşekkür ederim ki, böyle bir oğul yetiştirdiler. Ve dünyanın büyük bir şehri olan Moskva şehrinde bu kardeşler Azerbaycan'ı layıkınca temsil edirler. İnanın ki, üç yıl bundan qabaq bir toya davet edəndə heç adam oraya gəl, istəmirdi ki, gəlsin, bir toyda iştirak eləsin. Bir öz sınıf yoldaşım məni toya davet etmişdi. Gəlmədim, sonra dedi ki, mən səninlə incimişəm, mən səni hətta soğudur, bu əzələdim, fikrimdə tutmuşdum. Mən səninlə incimişəm ki, niyə bu toya gəlmədin sən? Dedim ki, valla mən oradan geyinib gələndə tələb adamam. Görürəm ki, burada yazı zaman biraz kasırdı, çətin yaşayır. Üstündən də görürəm ki, o müharibədə yaralanmış, çolaq qardaşlarımızı görürəm. Öz üzümə ürəyim ağrıyır ki, bəlkə də o məni söhür ki, ay vicdans, bəs sənin nə əyağın iki dənədir, məndə bir dənədir. Sən yeriyirsən, mən yox. İndi Allah'a şükür, Prezidentimiz Heydər Əliyev bu sakitliyi yarattı, müharibəni dayandırdı. Allah onun ömrünü uzun eləsin ki, o torpaqlarımızda geri qayıtsın. Qaytarsın, Allah ömrünü versin. Ki biz de geldik, bu uşaq toy məclisi olsa da geldik. O böyük toy məclisinə layiq toyda iştirak edirik. Sözün doğrusu Moskvadan gələndə heç ağlıma gəlməzdi ki, bu qədəm mənə gözəl ləzzət verər. Mən bu torpağa gəlib çatmaqla mənə ləzzət verir ki, Azərbaycanın belə bir gözəl yeri var. Azərbaycanın İsveçrəsi var. Çox gözəl bir yer var. Qardaşım, yolda deyirəm ki, niyə bunu televizyonda göstərmirlər ki? Biz bilək ki, belə bir gözəl diyarımız var. İkinci gözəlliyim mənə ləzzət verdi ki, gəldim bu xoş qonaqpərvər, gözəl, səmimi, yardımlı cəmaatinin tanış oldu. Azərbaycanın bir bölgəsidir. Üçüncü bir ləzzət verən oldu ki, 10 ildir Moskvadayam, hətta 12 ildir. Məhməd Bağ müəllimin kasiyyətləri oraya gəlib çatanda gecə də bir 12 dozu deyirəm ki, onu gətir bəri, taksi bulun verəcəm. O mağdur kasiyyətləri gətirin bəri. Heç anıma gəlməz ki, Məhməd Bağ müəllimlə burada bu toy məclisini o aparacaq, hətta onunla bir oynayacam da. Allah'ın sağ eləsin, doğrudan. Allah bu qardaşların canı sağ eləsin ki, belə bir incəsənət xabini bu Azərbaycanın ucqar bölgəsi olqan, yardımlı cəmaatına gətirib bir konsert verdirə bilirlər. Valla. Azərbaycanın büdcəsində pul yoxdur indi. O vaxt büdcədə pul var idi. Kolxoz təşkilləyirdi bunu. Büdcə təşkilləyirdi ki, belə bir gözəl müğənnilərimiz gedib Respublikanın belə bir ucqar kəndlərində çıxış eləsin. İndi o büdcədə pul yoxdur. İnşallah o olacaq yaxın vaxtda. Azərbaycan düzəldəcək. Ancaq belə bir ki, bu qardaşlar bu işi görüblər. Valla düz deyirəm. Allah canını sağ eləsin. Çox təlxəm. Mənə doğrudan ləzzət verdi. İndi ola bilsin, o Rusların içində olmuşam, ondan oldu. Çox sağ olun. Çox sağ olun. Bu yerli cəmaat. Çox sağ olun, Əhməd Var müəllim. Həmişə toyda bayramda. Allah həmişə bu torpağa toy bayram şəhər qismət eləsin. Bütün Azərbaycan bölgələrində, o cümlədən bu torpağa. Həmişə o anla bəri gələndə şərtlığa gələk. Çox sağ olun. Muhtar mənim, çox sağ olun, uzağa gedməyim, xahiş edirəm. Biz doğrudan da yardımlıya gələndə, mən üzr istəyirəm sizdən. Gördüm bizim bir əkbər qardaşımız, Məhməd Bağır müəllimə, şəxsən mənə. Diqqətlə baxır ki, görür Nastrinin necədir, yəni bu boyda biz həngamələri qalxmışıq. Znaçıda o belə fikirləşdi ki, biz kosmosu da qalxa bilərik. Allah Teala sizi var eləsin. Mən bir daha siz dostları yad edirəm. Və gün o gün olsun bu iki balanın inşallah böyük toyunda iştirak edəyək sizə bu yardımlıda. Sifarişimiz nədirsə onu qeyd edəyək. Xəracı bir Azərbaycan mahnısı. Bir dənə Qoçaəli xahiş edirəm. Qoçaəli, istilini müsəlman havası. Buyurun.